Komandirinə öldü var, döndü yoxdur deyərək döyüşlərə qatılan Türkay Hüseynli 1990-cı il noyabrın 25-də Bakı şəhərində anadan olub. Orta təhsilini Bakı şəhər Etibar Şirəliyev adına 274 saylı orta məktəbdə alıb. O müddətli həqiqi hərbi xidmətini daxili qoşunların Naxçıvanda yerləşən N saylı hərbi hissəsinin xüsusi təyinatlı dəstəsində keçib. Körpəlikdən onun elə bir arzusuydu polis olmaq. O arzu ilə də hərbi qulluğunu başa vurdu. Sonra da elə bir müddətdən artıq qaldı hərbidə. Türkiyədə komandos kursları var idi. Orada məsəl üçün dağda, çətin şəraitdə o mənə danışırdı. Yəni şəxsən özüm eşidirdim ki, məsəl üçün bəzən bizi ac saxlayırdılar, bir müddət buraxırdılar harasa bir müəyyən bir əraziyə ki, buradan siz çıxmalısınız, belə. Orada çox şey öyrətdilər. 2012-ci ildə daxili qoşunların zabit hazırlayan orta ixtisas hərbi məktəbinə daxil olur. Leytenant hərbi rütbəsi alan Türkay zabit kimi ilk olaraq daxili qoşunların Quba rayonunda yerləşən N saylı hərbi hissəsində fəaliyyətə başlayıb. Mümkün deyil ki, o adamı saxlayasan. Çünki o adam özünü bu İkinci Qarabağ müharibəsi üçün hazırlanmışdı ki, onun qisasını alsın. Kapitan kimi 2-ci Qarabağ döyüşlərinə qatılır. Komandiri onun haqqında xatirələrini danışarkən deyir ki, döyüş öncəsi şəxsi heyətə tapşırıqlar verirdim. Bu vaxt Türkay böyük əzmlə "Cənab mayor, ölmək var, dönmək yoxdur" dedi. O, Cəbrayılın azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Zəng gəldi ki, bəs belə Türkay şəhid olub. Gəldi, anasıdan xəbər çətin idi. Qalmışıq işdə, heç kim risk eləyib gedib deyə bilmir ki, bəs belə olubdur da, oturmuşuq. Çöldə fikirləşik, məsləhətləşirik, görən bu sözü, bunu anıya necə deyək. 3 günü tezdən durdum, zəng elədim, gördüm cavab vermədi. Səs göndərdim. Göndərdim ki, bəs zəng eləyirəm, cavab vermirsən. Niyə şey eləmirsən? Belə otdum, bu da saat hardasa da 10 zad olardı. 10 zad olardı, xəbər gəldi ki, bəs Türkay şəhid olubdu. Belə bildim onun şəhid olmağını. Şəhid olan şəxslər, şəhid olan əskərlər elə bir seçilmiş əskərləridir. Biz onu belə həyatda hiss eləmirik. Amma sonradan, şəhid olandan sonra fikirləşirsən ki, bəli, bunlar həqiqətən də seçilmiş insanlar olublar. Türkay Hüseynli təntənəli mərasimlə hərbi memorial məzarlıqda dəfn edilir. Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Türkay Hüseynli ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə medalları və 3-cü dərəcəli Rəşadət ordeni ilə təltif edilib.